Günün işılanı, mina təmizləmə agentliyi məcburi köç güllərin təhlükəsiz qayıdışının dəstəklənməsi layihəsi çərçivəsində. Mina təmizləyən qadın komanda üçün namizədlər axtarır. Kontakt Tom mağazalar şəbəkəsinə müştəri ünvanında elektron avadanlığın quraşdırılması üçün quraşdırıcı texnik tələb olunur. Əmək haqqı 550-600 manat arasındadır. Unibank korporativ müştərilərin cəlb edilməsi. Daxil olmuş müraciət əsasında müştərinin biznesinin təhlilinin aparılması üçün kreditlər üzrə mütəxəssis. Kanalımıza abunə olmağı unutmayın. Yeniliklərdən məhz siz birinci xəbərdar olun.